Şairim yazanda özümden yazıram. Qardaşlığımızdan, məlliyimizdən yazıram. Yazanda Kişari ilə yazıram, Elgündən, Yaqubdan yazıram. Dost deyirəm, dostum vurur kürəyimdən. Güvənirəm, ona görə vursun kürəyimdən. Sirdaşıq, qardaşıq, bir yoldaşıq, ay Cavid, axırı ki biz bir qardaşıq. Azdan çoxdan bilirik, qardaşlıq ağır yüklü. Bilirik, zəmbil deyil, çamadan deyil daşıyasan. Şərt o da deyil daşıyasan, daşıyan qardaş ürəyində də daşıyır. Şeir yazıram, təb qardaşlıqdan gəlir. Yazmıram ki, qardaşlığa ləşə gətirsin sözüm. Dost var ki, dostunun namusuna göz dikir. Dost da var ki, öz namusunu dostunun namusu bilir. Dost deyirəmsə sirdaşıq. Əgər sirdaş deyiriksə qardaşıq. El gün atalar məsəl var, güvəndiyim dağlar, sənə də qar yağarmış. Elə et ki, bizim güvəndiyimiz dağ qar yağmaz. Cavid qardaş deyiriksə əməl etməliyik. Atamıza ata, anamıza ana deməliyik. Dost var ki, özün dost kimi qələmə verir. Bilmir ki, dostluğun qələmi tamam başqa olur. Dost var ki, dostuna canım verir. Problemli günündə dayaqdır dost. Əgər mənə qardaşdırsa dost, dostumun da yolunda ölərəm mən. Dostum deyir, qardaşlıqdan yaşayır. Demir ki, kimlərdən yaşayır. Deyir, yazanda Yaqubdan, Elgündən yaşayır. Dostluqdan, qardaşlıqdan yaşayır.